xəstə bacımız var, gəlmiş onu ziyaret eləməyə. Bacımız ağır asmadan əziyyət çəkir. Oksigen balonsuz nəfəs ala bilmir. Bazımıza kömək eləmək lazımdır inşallah. Kanalımıza müraciət edən Binəqədi rayon sakini Xəyali Abdullayevə bildirir ki, o ağır asma və allergiyadan əziyyət çəkir və xəstəlik artıq onun ciyərlərinə yayılıb. Əlavə edir ki, onun müalicəsi Türkiyədə mümkündür, lakin bunun üçün 10.000 manat pul lazımdır. Buna isə xanımın maddi imkanı çatmır. Oksigen cihazı ilə həyatını davam etdirən çarəsiz ana imkanlı və xeyirxah şəxslərdən müalicəsinə köməklik göstərilməsini xahiş edir. Salam bacı qardaşlar. Xəstə bacımız var, gəlmiş onu ziyaret eləməyə. Bacımız ağır asmadan əziyyət çəkir, yüksək allergiyadan əziyyət çəkir. Bunun xəstəliyi ciyər nəfəs atları verib, oksigen balonu ilə nəfəs alır. Oksigen balonunun nəfəsini ayırdıqda nəfəs çatışmamazlıq olur. Saturasiyası deyilən bir şey var, o bədəndə düşür. Oksigen balonsuz nəfəs ala bilmir. Bazımızın burada analiz cavabları var, Banistan, KT cavabı var, nəfəs testi var, analiz cavabları var. Həkimlər deyir ki, bu bazımızın müalicəsi Türkiyədədir. 8-10 min arası bazımıza kömək eləmək lazımdır inşallah. 3 dənə də körpəsi var. Biri balaca, 10 aylıq körpəsi var. 2 dənə də bir qız, bir oğul, 3 dənə balası var. İnşallah ki, bacı qardaşlar, imkanlı şəxslər kömək edirlər. Buyurun, alınız sizdiniz. İmkanlı bacı qardaşlar, sizdən xahiş edirəm. Mənim balama kömək olun. Mənim balam ağır xəstəlik keçirir. Türkiyədə müalicəsi var. Bizə 8-10 min dəyərində pul lazımdır. Kimin imkanı nəyə çatır, kömək edirsiniz.